Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və oğulları Heydər Əliyev noyabrın 8-də Bakıda Zəfər Parkının açılışında iştirak ediblər. Dövlət başçısı burada Azərbaycanın üç rəngli dövlət bayrağını ucaldıb. Sonra parkdakı Zəfər abidəsinin önünə əklil və gül dəstələri qoyulub. Daha sonra dövlət başçısı xalqa müraciət edib. Əziz həmvətənlər, bugün Azərbaycan Zəfər bayramını qeyd edir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Azərbaycan silahlı qüvvələrini təbrik edirəm. Hər birimiz üçün bu əziz bir gündə vətən uğrunda öz canlarından keçmiş qəhrəman şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şəhidlərimizin qisasını, qanını döyüş meydanında aldıq. 44 günlük vətən müharibəsi bizim şanlı tariximizdir, parlaq qələbəmizdir. Biz həm birinci Qarabağ müharibəsinin, ikinci Qarabağ müharibəsinin, eləcə də antiterror əməliyyatının şəhidlərinin qanını döyüş meydanında aldıq. Öz ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa etdik. 44 gün ərzində Azərbaycan silahlı qüvvələri ancaq və ancaq irəliyə gedirdi. Hər gün, hər saat irəliyə gedərək döyüş meydanında 300-dən çox şəhər və kəndlərimizi işğalçılardan azad etdik. Və düşməni kapitulyasiya aktını imzalanmasına məcbur etdik. 44 gün ərzində şəhər kəndlərimizin azad edilməsi, ordumuzun gücünü, hərbçilərimizin peşəkarlığını, fədakarlığını, xalqımızın əzmini bütün dünyaya nümayiş etdirmişdir. 30 il ərzində torpaqlarımız işğal altında olsa da, heç vaxt Azərbaycan xalqı və Azərbaycan rəhbərliyi bu işğalla barışmırdı. Baxmayaraq ki, Ermənistan arxasında duran bir çox dövlətlər bizi bu işğalla barışmaq üçün müxtəlif üsullardan istifadə edirlər. Azərbaycan xalqı yaxşı xatırlayır ki, böyük dövlətlər bu məsələni, Ermənistan-Azərbaycan münaqişəsini güya ki, həll etməyə çalışan vasitəçilər dəfələrlə bəyan edirdilər ki, bu münaqişənin hərbi həlli yoxdur. Nəyi demək istəyirdilər Azərbaycan xalqına? Onu demək istəyirdilər ki, biz bu işğalla barışaq. Çünki onların planlarında məzbuydu. Onların planlarında məsələni həll etmək yox, işğala son qoymaq yox. Azərbaycan torpaqlarını əbədi erməni işğalının altında saxlamaq idi. Biz bunu görürdük, bilirdik. İllər keçdikcə hər bir danışıqlar dövrü uğursuzluqla başa çatdıqca həm Azərbaycan rəhbərliyi, həm Azərbaycan xalqı bunu əyani şəkildə görürdü. Biz isə bu vəziyyətlə barışa bilməzdik. Hələ 2003-cü ildə ilk dəfə Azərbaycan Respublikasının prezidenti vəzifəsinə seçiləndə mən bəyan etmişdim ki, nəyin bahasına olursa olsun, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik və Azərbaycanın ərazi bütövlüyü, suverenliyi, danışıqlar mövzusu olmayacaq və həyat bunu göstərdi. Biz hazırlaşırdıq, güclü ordu yaradırdıq, iqtisadi inkişafı təmin edirdik. Çünki heç bir kənar yerdən Ermənistandan fərqli olaraq yardım almırdıq. Ancaq öz gücümüzə güvənirdik. İqtisadi inkişaf, siyasi çəkimizin böyük olması, beynəlxalq
tribunalarda sözümüzü qətiyyətlə deməyimiz, xalq iqtidar birliyi, gənc nəslin yetişdirilməsi, cəmiyyətdə vətənpərvərlik ruhunun bərqərar olması, bütün bu amillər qələbəyə doğru bizi aparır. Və bütün bu amillərin cəmləşməsi bu qələbəni mümkün etmişdir. Cəmi 44 gün ərzində 6-7 düşmənin müdafiə xəttini öz sinəsini qabağa verərək, güllə altına qoyaraq yaran bizim qəhrəman övladlarımız, hərbçilərimiz bütün dünyaya Azərbaycan xalqının əyilməz ruhunu, gücünü, iradəsini bir daha göstərmişdir. Və düşməni biz kapitulyasiya aktının imzalanmasına məcbur etdik. Həmən düşmən hələ 2019-cu ildə Xankəndidə Qarabağ Ermənistandır və nöqtə demişdi. Biz onu məcbur etdik ki, bugün Qarabağ Azərbaycandır deyir. Və bundan sonra da deyəcəklər. Öz xoşu ilə yox. İndi bəzi Ermənistanın qərb havadarları Ermənistandan sülh göyərçini düzəltmək istəyirlər. Sanki bu 30 illik işğal olmuyor. Dağıntılar olmuyor, vəhşilik olmuyor, Xocalı soyqırım olmuyor. Məscidlərimizin dağıdılması, qəbirlərimizin dağıdılması, bütün Qarabağ Şərqi Zəngəzurun viran olması sanki olmuyor. Yəni bunu unutturmaq, dünya ictimaiyyətinə unutturmaq istəyirlər. Amma biz heç vaxt bunu unutmayacağıq. Və Azərbaycan xalqı heç vaxt bunu unutmamalıdır. Və bizdən sonra gələn nəsillər bu tarixi bilməlidirlər və heç vaxt unutmamalıdır. Necə ki, biz Qarabağı unutmamışıq 30 il ərzində. Necə ki, 30 il ərzində xalqımız bir nöqtəyə vuraraq bu qələbəni yaxınlaşdırırdı. Bundan sonra da bu tarixi yaddaş heç vaxt yadımızdan çıxmamalıdır. Və müharibə dövründə Ermənistan hərbi cinayətlər törətmişdir. Dinc şəhərlərimizi bombalayırdı. İskəndər M.U, Elbrus və digər dağıdıcı silahlarla hər gün şəhər və kətlərimiz artilleriya atəşinin altında idi. Amma bu Azərbaycan xalqının iradəsinə bir zərrə təsir etmədi. Əksinə, dağıntılardan öz yaxınlarının meyitlərini çıxaran bizim soydaşlarımız bir amalla yaşayırdı ki, təki müharibə dayanmasın. Biz müharibəni vaxtında dayandırdıq və müharibənin ilk günündə mən demişdim ki, düşmən torpaqlarımızdan çıxmasının cədvəlini bizə verməlidir. Nə və hansı bölgədən çıxır, ondan sonra biz müharibəni dayandıracaq. Ancaq bəzi insanlar bu təbidir. Hesab edirlər ki, ola bilər ki, Azərbaycan rəhbərliyi bu beynəlxalq erməni pərəz qüvvələrin beynəlxalq təzyiqinə davam gətirə bilməyə bilər. Və xalqımız narahat idi. Ki, işimiz yarımçıq qalacaq. Bu təbidir. Çünki Azərbaycan o qədər də böyük dövlət deyil. Ermənistan arxasında Minsk qrupunun bütün həmsədrləri 30 il ərzində dayanmışdı. Biri silah verirdi pulsuz, biri pul verirdi, biri həm silah, həm pul verirdi, siyasi dəstək verirdi bir məqsədlə ki, əbədi bizim torpaqlarımızı işğal altında saxlasın. Ona görə təbii olaraq Azərbaycan vətəndaşlarının bəziləri narahat idi ki, müharibə yarımçıq qalacaq. Biz öz istədiyimizə nail ola bilməyəcəyik, bizi kimsə dayandıracaq. Amma mən deyirdi ki, yox, heç kim bizi dayandıra bilməz. Öldü var, döndü yoxdur. Sona qədər vuruşacaq, ədaləti bərpa edəcəyik, beynəlxalq hüququ bərpa edəcəyik
ve Ermenistan'a onun yerini gösterecek. 2020. yılın noyabrın 8'ində tarihi Şuşa əməliyyatı demək olar ki, düşmənin belini qırmışdır. Ondan sonra cəmi bir gün keçdi və noyabrın 9-undan 10-una keçən gecə Ermənistan kapitulyasiya aktını imzalamağa məcbur olmuşdur. Və biz müharibəni dayandırdıq. Bugünkü reallıq, bugünkü uğurlarımız onu göstərir ki, o yeganə düzgün addım. Biz bir güllə atılmadan Ağdam, Kəlbəcər və Laçın rayonlarını işğaldan azad etmişik. Ondan sonra aparılan məqsəd yönlü və düşünülmüş siyasət, qətiyyətli addımlar nəticəsində biz həm siyasi, həm strateji və hərbi strateji mövqələrimizi böyük dərəcədə gücləndirdik. Vacib olan yüksəkliklərə nəzarətimiz təmin olunandan sonra bir qrup separatçıların Qarabağda və Ermənistanda onların arxasında duranların aqibəti bəlli idi. Ya Azərbaycan qanunlarına tabe olacaqlar, ya təslim olacaqlar, ya da məhv olacaqlar. Biz onlara seçim verdik. Və yenə də düzgün qərar qəbul etməyiblər. Yenə də hesab edirdilər ki, kimsə onlara kömək edəcək. Kimsə Azərbaycanı öz haqq işindən çəkindirəcək. 2023-cü ilin sentyabrında keçirilmiş cəmi bir neçə saat davam edən antiterror əməliyyatı onlara növbəti bir dərs olmuşdur. Və bununla da separatçılığın kökü kəsildi, kitabı bağlandı, indi isə separatçıların izi tozu da Qarabağ torpağında qalmış. Bütün bu şanlı tarixi Azərbaycan xalqı öz qanı ilə, öz gücü ilə yazmışdır. Biz həm vətən müharibəsi dövründə, həm ondan sonraki dövr ərzində, antiterror əməliyyatı zamanı və ondan sonra ki, düşməni məcbur edib Qazax rayonunun 90-cı illərin əvvəllərində işğal etdiyi 4 kəndi bizə qaytarsın. Öz xoşu ilə olmuyor. Bəli, heç bir güc tədbiq edilməmişdi. Ancaq ona ehtiyacla qaldı. İkinci Qarabağ müharibəsinin, antiterror əməliyyatının nəticələri hesab edirəm ki, Ermənistan üçün bugünə qədər düzgün addımlar atmaq üçün kifayətdir. Ancaq bir məsələ var, onu da biz unutmamalıyıq ki, bugün bu vəziyyətlə barışmaq istəməyən anti-Azərbaycan qüvvələr, bəzi qərb paytaxtlarında oturan islamofoblar, azərbaycanofoblar Ermənistanı yeni müharibəyə təhrik edirlər. Bu Ermənistan dövləti üçün tam faciə ola bilər. Və mən dəfələrlə həm rəsmi çıxışlarımda, həm təmaslar əsnasında Ermənistan tərəfinə izah etməyə çalışırdım ki, bundan uzaq dursunlar, o fitnəyə getməsinlər. Onları öz maraqlarını təmin etmək üçün onların dostları sayılan bəzi qərb dövlətləri qurban verməyə hazırdılar. Ki, yenə də Cənubi Qafqazda ara qarışsın, yenə də qan tökülsün, yenə də onlar bulanıq suda balıq tuta bilsinlər. Ona görə hələ ki, gec deyil. Ermənistan bu silahlandırma siyasətindən əl çəkməlidir. Buna son qoyulmalıdır. Mən dəfələrlə bunu demişəm. Və onlar bilirlər ki, mənim sözümə diqqət yetirmək lazımdır. Hələ ki, gec deyil bundan əl çəksinlər. Bizimlə onlar rəqabət aparma gücündə olmayacaqlar heç vaxt. Biz müharibə istəmirik.
Biz istediğimize nail olduk. Ərazi bütövlüyümüzü təmin etdik. Dövlət suverenliyimizi təmin etdik. Bütün sərhədlərdə ərazi bütövlüyü təmin edilir. Və keçmiş məcburi köçkünlər, qaçqınlar öz dədə-baba torpaqlarına qayıdıb. Biz indi quruculuq işləri ilə məşğul. Bizim üçün əsas məsələ budur. Amma görəndə ki, Ermənistan və onun arxasında duran, Azərbaycana düşmən gözü ilə baxan, bizə soyuq müharibə elan edən qüvvələr Ermənistanı silahlandırır. Ermənistan silahlanır. Biz adekvat addım atmağa məcburuq. 30 illik işğal tarixi bizim yaddaşımızdan silinmir və bayaq dediyim kimi heç vaxt silinməməlidir. Hər an yeni təhribata biz hazır olmalıyıq və hazırıq. Azərbaycan silahlı qüvvələri hər an təhribatı dəf etmək üçün hazır vəziyyətdədir. Və əgər kimsə yenidən bizim gücümüzü sınamaq istəyirsə, yenidən məğlub olacaq. Yenidən biabır olacaq. Çünki 44 günlük vətən müharibəsi və antiterror əməliyyatı və bizim zəfərimiz təkcə Ermənistanın məğlubiyyəti deyil. Onların arxasında duranların acı və alçaldıcı məğlubiyyətdir. Onu bizə bağışlaya bilin. Ona görə Azərbaycana qarşı qərbdə geniş, çirkin kampaniya aparılır. Ölkəmizi gözdən salmaq, olmazın iftiralarını uydurmaq, öz əlin altında olan, saxta xəbər mənbəyi olan media resurslarından, qeyri-hökumət təşkilatlarından istifadə edərək Azərbaycanı qaralamaq, şantaj etmək, ləkələmək, təhqir etmək, bax o, özünü alçaldılmış sayan qərb dövlətlərinin və uğursuz qərb liderlərinin məqsədidir və onların çirkin üsuludur. Azərbaycan xalqı bunu bilir və Ermənistan xalqı da bunu bilməlidir. Kimdir onların əsas düşməni? Biz deyilik. Biz onlara heç bir pislik eləməmişdik. Biz onlara çörək vermişdik. Onlar bizim torpağımızda yaşayıb, özləri üçün həyat qurmuşlar. Baxmayaraq ki, 19-cu əsrdə ancaq onlar bura göndərilmişdir. Biz nə pisliyi eləmişdik? Onlar bizə qarşı soyqırımı törətdilər. Xocalı soyqırımı. 30 il ərzində bütün şəhər kəndlərimizi dağıtdılar. Məscidlərimizi təhqir etdilər. Söktülər. Bütün o bölgəni minalayıblar. 300-dən çox insan artıq minaların qurbanı olub Azərbaycan. Ona görə biz onların düşməni deyilik. Onların düşməni, onların arxasında duran və ondan sonra onların arxasından qaçan, dovşan kimi, sıçan kimi siyasətçilərdir. Bax, mənim sözlərimə onlar yaxşı qulaq asılır. Biz isə bundan sonra da güclənəcəyik. Heç bir təzyiq, heç bir hədə-qorxu bizə bugünə qədər təsir etməyib, bundan sonra da təsir etməyəcək. Xalq iqtidar birliyi gücümüzün əsas mənbəyidir. İnkişafda olan Azərbaycan qürur mənbəyimizdir. Şanlı qələbəmiz isə bizim tarixi nailiyyətimizdir, tarixi zəfərimizdir. Bugün zəfər günündə şəhərimizin ən gözəl yerlərindən birində Zəfər Parkı açılıb. Gözəl Zəfər Tağı, Zəfər Abidəsi, 10 hektar əraziyə yaxın olan gözəl park, bunun aşağısında Zəfər Muzeyi artıq inşa edilib, onun tərtibatı gedir, gələcəkdə Zəfər Muzeyi də olacaq. Bu gözəl yerdə şəhərimizin, yenə də deyirəm, ən gözəl yerlərindən birində bugün bizim parlaq zəfərimizi əks etdirən yeni simvolumuz artıq yaradılıb.
Şəhərə gedən iki yolun kəsişməsində Zəfər Tağı yerləşir. Həm müasir üslubda inşa edilib, həm çox əzəmətlidir. Hündürlüyü də 44 metr. Bax, sütunların da sayı 44-dür. Bu parkda və indi tərtib olunan muzeydə bir çox önəmli rəmzlər var. Bu rəmzlər bizimlə əbədi olacaq. Bu qələbə bizimlə əbədi olacaq. Azərbaycan xalqı bundan sonra qalib xalq, Azərbaycan dövləti müzəffər dövlət kimi yaşayacaqdır. Eşq olsun Azərbaycan xalqına, eşq olsun Azərbaycan silahlı qüvvələrinə, Qarabağ Azərbaycandır.